şərq ədəbiyyatında barmaqla sayıla biləcək nəfərlərdəndir Nəsimi. Vəhdətin şəhrində seyran eylərəm, mən səni cismimdə heyran eylərəm. Səndən məqsəd kimdir? Onun məşuqi, onun ustadı, onun məşuqi Əymə əleyhissalamdır, onun məşuqi Peyğəmbər əleyhissalamdır, onun məşuqi son mərhələdə Allah subhanahu və ta'aladır ki, ona yetişməyizdir. Dünya və onun içindəkiləri bilə yenə də arif olmaz. Bəs arif kimdir? Arif oldur bilməyə dünya və mafihanıdır. Bunların hamısını Allah yolunda fəda etməyi bacaran da arif. Bismillahirrahmanirrahim. Yenə də sizi salamlayırıq Allahın salamı ilə əziz və hörmətli izləyicilər. Ötən həftə gözəl bir mövzumuz var idi. İrfan ədəbiyyatı haqqında danışmışdıq dəyərli qonağımızla. Bugün yenə də həmin mövzunu davam etdiririk. Qonağımız Füzuli Şunas və İslam Şunas, ruhani alim Hacı Nuhbala Rəhimovdur. Bir daha sizi salamlayıram Hacı. Ötən həftə söhbətiniz yarımçıq qalmışdı və bir çox ədiblərdən misallar gətirdiniz. Mən istərdim elə proqramı bununla davam edək. Çoxlu ədiblərdən statlar gətirdiniz, nümunələr gətirdiniz. Mümkün olarsa Mövlanədən, Cəlaləddin Rumidən də bir misal eşidərdim. Çünki sizin nəzərinizdə düşünürəm var. Onunla davam edək proqramımıza. Buyurun. Bəli, Bismillahirrahmanirrahim. Mən də sizi və əziz tamaşaçılarımızı salamlayıram. Həqiqətən də məsnəvi, mənəvi, mövləvi şərqdə böyük şöhrət tapmışdı. Bilirsiniz ki, Cəlaləddin Rumi ilk öncə bir ustad olubdu, müəllim olubdu, müxtəlif elmlərdən dərs deyibdi, amma onu mənəvi aləmlə tanış eləyən və mənəvi aləmə qərq eləyən böyük ariflərdən olan Şeyx Şəmsi Təbrizi olmuşdu ki, Şəmsi Təbrizi ilə görüşündən sonra Cəlaləddin Ruminin həyatı tamamilə mənəvi aləmdə müsbət dinamikaya doğru inkişaf etmişdi. Cəlaləddin Ruminin əsərləri həm dini fəlsəfi nöqteyi nəzərdən, həm həmən Quranın mənbələrinə əsasən hekayələri öz məsnəvisində şərh verməkli ilə daha çox şöhrət tapıldı Cəlaləddin Ruminin məsnəvisi. Məsələn, biz Quran-ı Kərimdə belə bir ayə görürük ki, Pərvərdigar aləm Bəni İsrail tayfasından olan Həzrəti Musaya vaxtı ikən iman edib, sonra ona etiraz edənlər haqqında Allah Taala söhbət eləyir. Allah buyurur ki, وَاِذْ قُلْتُمْ يَا مُوسَى Bəqərə surəsi 61-ci ayə وَاِذْ قُلْتُمْ يَا مُوسَى لَنْ نَصْبِرُ عَلَى تَعَامٍ وَاحِدٍ Dediniz ki, ey Bəni İsrail tayfası, ey Musa, biz sənə artıq səbr eləmirik ki, sənələ hər dəfə göydən bizim üçün asimandan cənnət yeməkləri getirib gəlirsən, biz ona səbr eləmirik. فَدْعُ لَنَا رَبُّكَ yuxric lənə mimma tumbitul arda min bəqliha və qıtaiha və fumiha və ədəsiha və bəsəliha. İndi zəhmət çəkinən Allaha dualar eləkinən ki, Allah bizim üçün yer üzündən paxlalar, bitkilər, sarımsaq, nə bilim, mərzi, soğan, bu kimi bitkilər çıxartsın. Həzrət Musa dedi ki, mən sizə çox təəccüb edirəm ki, siz xeyirli olanı daha ondan zəif olana, alçaq olana deyişirsiniz. Qala Həzrət Musa deyir, Ətəstəbdunəlləzi huvə ədna billəzi huvə xeyrun? Mən sizə təəccüb edirəm ki, Allah sizin üçün cənnətdən hər gün qida göndərir də, ruzi göndərir. Siz niyə təsdiq edirsiniz ki? Siz niyə bunu əvəz eləmək istəyirsiniz ki? Məsələn, bu ayəni Cəlaləddin Rumi, insanlar naşükür olmasın. 1. Allahın işinə müdaxilə etməsin. 2. İnsanlar ilahi rəhbərin sözündən çıxmasın. 3. Və Allahın ilahi rəhbərin sözündən çıxmaqlığın insanları lazımsız zəhmətə, əziyyətə salmağına səbəb olar. 4.
yani bunu saymaq olar da 5-6 uzatmaq olar. Əsas yani Cəlaləddin Rumi bunu insanlar üçün bu cür şərh edir. Deyir ki, dərməyani qavmı Musa çəndi kəs. Hazreti Musa'nın tayfasından bir neçə nəfər dərməyani qavmı Musa çəndi kəs bi ədəb qofdəndi. Ku siru ədəs. Ədəbsizcəsinə dedilər ki, bizim üçün ged axtarginən mərci, nə bilim, paxla, soğan, sahmsa, yəni həmən ayədə sadalananları da. Munqatişo, nanu xan əz asiman, mandı rənco zər o beylu dasman. Elə ki, bunlar Həzrəti Musaya cənnətdən gələn nemətlərə görə etiraz elədilər, Allah da bu naşükürlüyə görə o nemətlərdən onları məhrum elədi, dedi, bəli, indi zəhmət çəkin, əlinizə bel, yaba, külünc, oraq, daraq alın, torpaqları şumlayın, torpaqları daşdan təmizləyin, oru toxum əkin, oranı suvarın, neyini, neçə aydan sonra bu bitkilər yerdən yetişəcək. Bunları eləməsəz, daha siz yemək tapa bilməsiniz. Bunlar gördülər, əziyyətə düşdülər, dedilər, ya Musa, biz bir səhv eləmişik, dedi, xeyr. Bu sizin istəklərinizdir. Yəni, bu cür məsnəvidə mənəvi mövzulara toxunulub insanlara öyrədirlər ki, heç zaman naşükür olmayın, heç zaman uca Allahın işinə müdaxilə eləməyin, Allahın Peyğəmbərinin sözündən çıxmayın, hər başınıza gələn havayı nəfsdən olan istəklərinizlə Peyğəmbərlə qarşı-qarşıya durmayın, əksinə şükür eləyin. Allahın sizə verdiyi nemətlər müqabilində şükür eləyin ki, Quran özü buyurur ki, lə'in şəkərtum, lə'əzidənnəqum. Siz şükür eləsəz, Allah verdiyi nemətlər müqabilində sizin nemətlərinizi daha da artıq eləyər. Yəni, bu cür. Çox gözəl idi. İndi isə elə ötən bəhsimizi davam edək, ötən mövzumuz da maraqlı idi, onu davam edək inşallah. Şərq ədəbiyyatında barmaqla sayıla biləcək nəfərlərdəndir Nəsimi. Vəhdətin şəhrində seyran eylərəm, mən səni cismimdə heyran eylərəm. Mən səni cismimdə heyran eylərəm. Səndən məqsəd kimdir? Onun məşuqi, onun ustadı. Sevinc heyranlığıdır bu. Onun məşuqi kimdir? Onun məşuqi Əymə əleyhissalamdır, onun məşuqi Peyğəmbər əleyhissalamdır, onun məşuqi son mərhələdə Allah subhanahu və ta'aladır ki, ona yetişmək istəyir. Heyranlıqdan da məqsəd, yəni əhsən, əhsən. Bax, bu idi ki, Allah mələklərə etdi ki, inni ələmu ma la tələmu. Mən bildiyimi siz bilmirsiniz. Mələklər etiraz edirdi insanın yaradılışına. Amma Allah kamil insandan söhbət edirdi. Mələklər isə elə cüman edirdilər ki, ətəsfiqü dima avə yafsidunə füsən qan tökən və yer üzündə fəsad eləyən yaradırsan. Mələklər o cür başa düşürdülər. Amma Allah o kamil insanı istəyirdi ki, desin əhsən, fətəbarəkallahu əhsənül xaliqi. Bax, bu heyranlıqdan məqsəd odur. Allah sənə əhsən desin. Mən səni cismimdə heyran eylərəm. Sirrimi aləmdə pünhan eylərəm. Adəmi həm həq, həm insan eylərəm. Adəm bəşərdir. Amma keyfə bəşər. Rabbuhu fihi təcəllə və zəhər. Əli əleyhissalam üçün deyilir, ha, əliyyun bəşərun. Keyfə bəşər. Görsən, hamısı eyni mənbəyə toxunur. Əli bəşərdir. Necə bəşərdir? Həqiqəti onda təcəllə olunan bir bəşərdir. Rabbuhu fihi təcəllə və zəhər. Bu, 5-ci mərhələdir ki, vəhdətil vücud deyənlər buna. 6-cı mərhələ heyrət vadisidir. Heyrət vadisidir. Heyrət yəni müəttəl də Rəbbin ucalığına, Rəbbin hər yerdə onun gözündə təcəllə etməsində muaddı müəttəl qalıb. Genə də qeydirik Füzuliyə, deyir, öylə sərməstəm ki, idrak etməzəm dünya nədir? Yəni Allahın qudrətinin təcəllasını görüb,
elə məst olub ki, daha artıq dünyanın maddiyatı onu heç cür özünə bağlaya bilmir. Öylə sərməstəm ki, idrak etməzəm dünya nədir, mən kiməm, saqi olan kimdir, mey səhbanıdır. Elə məst olmuşam ki, məni məst eləyən də artıq yaddan çıxıb. Bayaq dedi yaxı, əymə, Peyğəmbər, sallallahu aleyhi ve sellemlər və Allah subhanahu ve teala sonuncu mərhələ. Artıq Allahdan başqa hər şey unutulur. Mən kiməm, saqi olan kimdir, mey səhbanədir. Gerçi canandan dili şeyda üçün kam istərəm, sorsa canan bilməzəm kami dili şeyda nədir. Artıq mən ona qovuşmaq istəyirəm. Mənim ruhum, ürəyimin qəlbi ona qovuşmaq istəyir. İndi o mənim ürəyimin qəlbindən soruşsa ki, sən nə istəyirsən, o cavab verə bilmir. Elə məst olub ki, deyə bilmir ki, səni istəyirəm. Gerçi canandan dili şeyda üçün kam istərəm, sorsa canan. Bilməzəm kami dili şeydanədir. Vəslidən hər aşiqi müstəğni eylər, vəsli yar. Aşiqə məşuqədən bunca bu istiğna nədir? Hikməti dünya və mafiha bilən arif deyil. Bəhsimiz irfandır da. Yəni, arif irfana yələnəndir. Hikməti dünya və mafiha bilən arif deyil. Bir adam riyaziyyat bilsin, fizika bilsin, ne bilim həndəsə bilsin, astronomiya bilsin, Neyi, hər birini bilsin, hər şey bilsin. Amma o bilgiləri yaradana mərifəti olmasın. O arif deyil, o tanıyan deyil, o istiqamət verən deyil. O biləndir, dar bir məhdud çərçivədə bilən sayılan. O ümumi istiqamət verən sayılmaz. Hikməti dünya və mafiha, dünya və onun içindəkiləri bilə yenə də arif olmaz. Bəs arif kimdir? Arif oldur bilməyə dünya və mafihanədir. Bunların hamısını Allah yolunda fəda etməyi bacaran da arif. Arif oldur bilməyə dünya və mafihanədir. Ahı fəryadın Füzuli yandırıbdır aləmi. Gərbəlai eşq ilən xoşnud isən qovğa nədir? Yanmaq istəyirsən yanda, da bu çığır-bağır nədir öz-özü için deyil. Və mən müxtəsər toxundum buna. Bu heyrətdə qalanlarındır. 6-cı mərhələdir irfanın. Kəmalata yetməsinin 6-cı mərhələsidir ki, 7-ci mərhələ də fənadır. Yəni, orada yox olmalısan sən. Tamamilə yox olmalısan. Özün də, ruhun da. Hər nə var, odur. Hər nə var, odur. La ilahə illəllahın da həqiqi mənası budur. Ondan başqa heç zat yoxdur. Mən də yoxam, mənim ruhum da yoxdur, kəlamım da yoxdur, heç zat yoxdur. İlla vəcə. İlla vəçə. Ondan başqa hesad yoxdur. Yəni, əgər fənafillaha arif yetişməyibsə, yəni, onların yazdıqlarına əsasən deyirəm, ama mən bunlar, mən yəni, bunun əhli deyiləm, ama nəuzubillah, bir daha üzr istəyirəm bütün elm əhlindən, bütün tamaşaçılardan. Yəni, bu elm bunu tələb eləyir. Bilmək başqa şeydir, yaşamaq başqa şeydir. Yəni, bu elm bizə öyrədir ki, əgər fəna mülkünə yetişməmsənsə, səndən arif olmaz. Yox olmamısansa, səndən arif olmaz. Şəhriyarın belə bir şeiri vardı, Əmir Əl-Möminin Əli əleyhissalamsın. Deyir, həqq əgər cilveyi bav vəçhi ətəm kərdə dər insan, qanına səhləst o nə asan. Bə xudi həq ki tu an cilvəyi bavəçi ətəmmi, bə əbi əntə və ummi. Əgər həqiqət insan surəsində cilvələnsəydi, həq deyilən şey insan surətində cilvələnsəydi ki, bu ki mümkün olan bir şey deyil, misal baxımından deyirik. Özü deyir, Şəhriyara, kan nə səhləst o, nə asan. Bu nə asandı, nə də imkanı yoxdur ki, həqiqət insan surətində cilvələnsin. Birdən olsaydı, ya Əmir Əl-Möminin, o sən olardın. Yəni, sən həqiqətdə bu qədər qərq olmuşsan, yox olmuşsan. Sən olmuşsan həqiqətin özü. Əliyyun haqqun və haqqun məəl-əli, yadurul haqqu heysumadarəl-əli. İrfan ədəbiyyatı ilə məşğul olanlar bilir ki, Seyyidül Arifin Əmir Əl-Möminin Əli əleyhissalamdır. Bu, Nəqşibəndilərdə də bu cürdür. Bu,
başka bütün təsəvvüf əhlində də, irfan əhlində də, bütün qollarda da, firqələrdə də, yəni hər o kəs ki irfan yolu gedir, bəkdaşilər olsun, nəqşibəndilər olsun, ələvilər olsun, kimlər olsun, kimlər olsun, o Əmir Əl-Möminin Əli ibn Əbi Talibdir, Piri Meyxana odur. Onu hamı hesab edir. Axsaqqalı odur. Axsaqqalı odur ki, yəni kəmalatda fəna olan o və onun pak evladıdır. Ona görə Füzuli deyir ki, tövbə qıldıq ömrümüzdə kimsəni məth etməyək, bir Əli, bir də onun evladı pakindən savaq. Fəna, yəni Allahda heç olmaq. Fəna, yəni Allahda qərq olmaq. Mənliyin, ruhi, maddi və ruhi mənliyin yox olması. Da bu mənim ruhum deyil. Belə odur. Hər nə var, hu, odur. Hər nə var ondandır. Başqa şeydir. Hər nə var artıq odur. 5-ci, 6-cı, 4-cü, 3-cü mərhələdə hər nə var ondan idi. Onu dərk eləyirdi, gedirdi. İndi hər nə var odur. İcazə versəydiniz, buna bir dənə də Füzulidən deyərdim, o ilə də söhbətimizi xətm eləyərdi. Deyir Füzuli ki, fəna haqqında. Deyir, hasilim yox. Sərikuyində fənadan qeyri. Mən sənin qapında deyir, bir sən nə üçün dolanıram, bir sən niyə ah fəryad eləyirəm, səndən pay almaq istəmirəm, pay alım gedim, onu istəmirəm. O ilk illər idi. Mən indi burada yox olmaq istəyirəm, səndə qərq olmaq istəyirəm, səndə itmək istəyirəm. Hasilim yoxsa, bu boyda irfanı, ədəbiyyat sahibini əgər cəmiyyətdə az tanıyırlarsa, nə bilim valla, bu kişi dəhşətdir. Bu kişi bir başqa aləmdir. Allah onun ruhunu şad eləsin. Hasilim yox sərikuyində fənadan qeyri. Qərəzim yox rəhi eşqində bəladan qeyri. Neyi bəzmi qəməmey ah nə bulsan yerə, yelə ver. Neyi bəzmi qəməmey ah neyə üfürməsən? Səs gəlməz axı. Nəyi, bəzmi, qəməmey, ah, nə bulsan, yelə ver, o da yanmış quru cismimdə həvadan qeyri. O yanmış, o tüstün vardı ya, onun havası vardı ya, ona deymə. Ondan başqa nə var, hamısını boşla geçsin. Kül olum, yox olum, odlanım, buxarlanım, bax ona toxunma. Ki o qovuşsun, onun yolunda yanım kül olum. Ondan başqa nə ahızarım var, hamısını boş say. Hava say, heç sayıcına. Başqaları üçün o əşiyyətdir, böyük bir dəyərdir, mərhələdir, mənim üçün o heç zatdır. Mən indi orada yox olmaq istəyirəm, orada qərq olmaq istəyirəm. Pərdə çək çöhrəmə hicran günü, ey qanlı sirişk, ki gözüm görməyə olmaq liqadan qeyri. Aşıqlər məşuqə yetməkdən ötəri ağlayarlar. O qədər ağlayar ki, yəni yetməzsə biz Yaqub əleyhissalamdan görürük də, Həzrət Yusifdən ötəri ağladı, göz yaşı qurudu, ondan sonra qan yaşı gəldi. Yəni qan axdı gözündən, ondan sonra gözü tutuldu. 7 dəfə bu hadisə oldu, Allah ona şəfa verdi, eyni cür oldu. Deyir, o gözündən ki, qan gəlir ha, deyir, məni kör elə, kör elə. Bir dənə onun surətini saxlacına. Ondan başqa da mən hesabı görmək istəmirəm, düşünmək istəmirəm, təsəvvür etmək istəmirəm. Pərdə çək çöhrəmə hicran günü, bağla mənim gözümü üzümü. Üzüm heç hara çevrilməsin. Gözüm hesabı görməsin. Ümumiyyətlə, görməm olmasın ondan başqa. O varsa mən görmürəm hesabı. Pərdə çək çöhrəmə hicran günü, ey qanlı siriş, ki gözüm görməyə olmaq liqadən qeyri. Nə yanar kimsə mənə atəşi qəmdən özgə. Nə yanar kimsə mənə atəşi qəmdən özgə. O da artıq bir məqamdadır ki, onu da heç kəs dərk eləmir. Bunun bir dənə çarəsi vardır ki, kimdən ötürü ki narahatdır, kimdən ötürü ki yanır. Onun atəşinə yansın, kül olsun və səlam. Da bu məqama heç kəs yaxın gələ bilməz. Burdan geri dönmək də olmaz.
Nə yanar kimsə mənə, mənim halıma heç kəs yanmaz. Nə yanar kimsə mənə ateş-i qəmdən özgə, nə açar kimsə qapım badı sabahdan qeyb. Mənim qapımı ah fəryad açar. Açıb bağlayar, çırpar üzümə. Da ondan başqa heç saat mənə fayda verməz. Bəzmi eşq içrə Füzuli, necə ah eyləməyim? Bəzmi eşq içrə Füzuli, necə ah eyləməyim? Nə təmöttü bulunar, neydə sədadan qeyri? Əgər mən Allahım fəna fillahından ötəri, Allaha yetişib fəna olmaqdan ötəri ah etməsəm ha, onda onun sədasının nə ləzzəti olar? Başqa ahların sədasının nə ləzzəti olar? Əgər neydə öz kökünə qovuşmaqdan ötəri ah çəkməsəydi ya, onun musiqisi bizim nəyimizə lazımdır? Biz dünya əhli deyilik ki, onun musiqisinə qulaq asaq. Diqqət edirsən, nə dərin mənada, nə şirin mənada, necə gözəl təşbihatla irfanı ədəbiyyatı bizə göstərir. Buyurur ki, bəzmi eşq içrə Füzuli, necə ah eyləməyim? Əlbəttə mən ah eyləməliyəm. Əgər eşq üçün ah eyləməsəm, nə təmətdə, təmətdə ləzzətdir. Nə təmətdə bulunar neydə sədadan qeyri? Yoxsa belə olmasaydı ya, neyin quru sesindən mənə nə ləzzət aparardım? Mələ uluyur, zarıyır öz üçün, o mənə nə aidiyyatı var? Qamışdı geçsin, qamışdıqda. Yox, o kökünə qovuşmaq istəyir, biz də ona qovuşmaq istəyirik. Necə ki, Allah təbarəkə və təala bəyalarda ayəni oxudu, Zürat surəsi 29-cu ayədə buyurur ki, فَإِذَا سَوَّيْتَهُ وَنَفَقْتَ ف۪يهُ مِنْ رُوحِ فَقَعُوا لَهُ سَاجِدِينَ Biz Adəmi biçimli yaratdıqdan sonra, surətini yaratdıqdan sonra onu öz ruhumuzdan üfürdük və mələklərə dedi ki, buna səcdə eləyin. Yəni, Adəmdə Allahın qudrətini görüb səcdə eləyir. Adəmin də ruhu Allahdan olduğuna görə, Adəmin kamilliyə yetməkdən başqa bir yolu yoxdur. Dünyaya ona görə gəlibdir ki, dünyanın maddiyatının imtihanından keçərək kamillik zirvəsinə qoşsun, yetişsin. Yəni, Allah təbarəkə və təala bizi həqiqi yol gedənlərin cərgəsindən ayırmasın. Doğrudan da bu İslami irfanı ədəbiyyatdan danışmaq, bu geniş bir mövzudur, qısa bir vaxtı da olmur. Amma nə isə etmək istədiyi, əgər edə bildiysə, xoş ahalımıza, edə bilmədiksə, Allah bizə tofiq versin. Çox faydalı oldu, düşünürəm. Çox həm marifləndirici, həm faydalı, mənalı, dolğun bir proqramlar oldu. Mən sizə minnətdaram, Hacı Ustad, həqiqətən də. Mən özüm şəxsən zövq aldım və bizim izləyicilərimiz də inanıram ki, zövq alacaqlar, faydalanacaqlar. Biz sizə təşəkkür edirik, var olun bu gözəl bir mövzuya görə. Minnətdarıq sizə. Çox sağ olasınız. Allah təbarəkə və təala hamımızı öz ilahi mərifətinə qərq eləsin inşallah. Sağ olun, var olun, Hacı. Əziz və hörmətli izləyicilər, yenə də belə gözəl mövzulardan davamlı olacaq. İnşallah bizi izləməyə davam edin. Hələlik isə sizdən ayrılırıq. Allah amanında qalın. Sağ olun.